Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Rusiyanın paytaxtı Moskva yaxınlığında qəzaya uğrayan şəxsi təyyarələ həyatını itirən Wagner'in lideri Yevgeni Prigojinin aylar əvvəl verdiyi müsahibə hər kəsi şoka salıb. Bir qaz xarici mənbə istinadən xəbər verir ki, ortaya çıxan görüntülərdə Prigojinin necə öləcəyini və hətta təyyarənin havada yerə çırpılacağını proqnozlaşdırıldığını belə görmək olar. O, müsahibəsində mən bu ölkənin xalqına yalan danışa bilmərəm. Məni öldürmək daha yaxşıdır. Rusiya bugün xaos astanasındadır. İndi vintləri bərkitməsək, bütün təyyarə göydə parçalanacaq sözlərini deyib. Wagner liderinin ölümünün təsvir etdiyi kimi baş verməsi sosial şəbəkələrdə səs gətirib.